Hər vaxtınız xeyir, problem efirdədir. Sizin bizə ünvanladığınız müraciətləri işıqlandırmağa davam edirik. Müraciət ünvanımız isə dəyişməyib. Şikayətlərinizi məktub formasında Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2-21 ünvanına göndərə bilərsiniz. Bu ünvana göndərdiyiniz məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz əksini tapmalıdır. Xatırladım ki, qaynar nömrəmiz də yenidən fəaliyyət göstərir. Amma bu nömrə zənglər üçün yox, sizin WhatsApp vasitəsilə göndərdiyiniz şikayətlər üçün nəzərdə tutulub. 055 510 0202. Bu nömrəyə göndərdiyiniz şikayətləri ətraflı şəkildə izah edərkən şəxsi məlumatlarınızı göstərməyi unutmayın. Bir daha xatırladırıq ki, problem verilişi sizin cavabsız qaldığını hesab etdiyiniz şikayətləri işıqlandırmaq üçündür. Bu proqram hansısa xeyriyyə cəmiyyəti və ya təminat fondu deyil. Ona görə də verilişin məzmununa uyğun şikayətlər göndərməyinizi xahiş edirik. Beləliklə başlayırıq. Əvvəlcə bugün işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Masazırın Cantəpə yaşayış massivinin yol problemi. Avtomobil qəzasından qaçırılan şikayətçinin istəyi nədir? Koronavirus daşıyan avtobuslardan danışacağıq. Abşeron rayonu Masazır kəndində Cantəpə adlanan bir yaşayış massivi var. Yəqin ki, həmin massivin sakinlərinin canı dərə təpəyə çevrilmiş yolları təmir olunanda rahatlıq tapacaq. Kəndin Mirzə Ələkbər Sabir küçəsinin yollarını vəsf etmək üçün dahi şair kimi satirik olmağa ehtiyac yoxdur. Kameramızın çəkdikləri müxbirimiz İlkin Abbasın şərhi vəziyyətdən xəbərdar olmaq üçün kifayətdir. Yol mədəniyyətdir. Bəs yolda hərəkət necə? Abşeron rayonu Masazır kəndi Cantəpə massivi adlanan ərazidə yaşayan sakinlərin bizə ünvanladıqları sual bundan ibarət idi. Gördüyünüz bu olduğum ərazi Abşeron rayonu Masazır qəsəbəsi Mirzə Ələkbər Zabir küçəsidir. Ərazidə yaşayan sakinlər artıq 15 ildən çoxdur ki, yolsuzluq problemi ilə üz-üzə qalıb. Sakinlərin sözlərinə görə qış aylarında yağışlı havada vəziyyət daha da acınacaqlı olur. Bizim su, qaz, ışıq problemimiz yoxdur. Hər şey öz qaydasındadır. Ancaq bizim yol problemimiz var. Yol belədir ki, neçə illədir biz buraya yaşayırıq. Qışda zığ battaq olur. Yayda isə toz duman olur. Sakinlərin yaşadığı ünvana sonuncu dəfə 2006-cı ildə asfalt çəkilib. Sonrakı illərdə isə yol gördüyünüz bu vəziyyətə düşüb. Neçə illərdir burada zülüm çəkirik, zəhmət çəkirik. Uşaqlar dərsə gedib gəlir, palçığa batır. Vaxtlı vaxtında gedib gələ bilmirlər, hər şeyə gecikirlər, işə gecikirlər, məktəbə gecikirlər. Yəni zülüm çəkirik. Yol-yol təhərində deyil. Sakinlər qış aylarında palçıqlı və keçilməz yollardan iki ayaqqabı dəyişərək yollarına davam edirlər. Nə qədər acınacaqlı görünsə də, bu artıq onların yaşam tərzinə çevrilib. Uşaqlarımız şəxsən işə gedəndə sapoqla aparmışıq avtobusa, orada ayaqqabılarını götürüb təmiz miniblər, biz onları geri daşımışıq, bütün qonşular. İndiyə nə qədər də bələdiyə gəlib, nə bilim, elə-belə adamlar gəlib, bizə arxin eləyib gediblər. Amma indi istəyirik ki, bizim yollarımız çəkilsin. Müsahiblərim deyir ki, massivin əsas yolu bərbad, dağınıq olduğu səbəbindən bura nə təcili tibbi yardım gələ bilir, nə də taksi. Yolun dağınıq olması səbəbindən avtobusların gündəlik hərəkətlərində də bir çox problemlər yaranır. Şikayətçilər bütün bu problemlərin yolsuzluqdan qaynaqlandığını deyirlər. Marşrut yaxşı işləmir, deyirsən, deyir, yol pis, xarabdır, gələ bilmirik. Azərbaycanda, demək, biz müstəqil olan gündən bu günə qədər Azərbaycanda ən geridə qalmış marşrut bizim marşrutdur. 142 nömrəli marşrut. Sonra biz bu işlə əlaqədar çox müraciətlərlə təzə bələdiyə getdik. O da dedi ki, bizdə bir şey yoxdur. Mirzə Ələkbər Sabir küçəsində gördüklərimizdən sonra mövcud problemlə əlaqədar adı sakinlərin dilindən düşməyən Masazır kənd bələdiyyəsinə üz tutduq. Bələdiyyənin sədri Rüfət Fətullayev Cantəpə massivinin küçələrinin bərpasına yeni ildən başlanıldığını və massivin bütün küçələrində təmir işlərinin planlı şəkildə görüləcəyini bildirdi. Masazır kənd bələdiyyəsinin sədri Rüfət Fətullayev onu da əlavə etdi ki, yeni ildən başlayaraq yanvar ayından ümumilikdə Cantəpə deyilən ərazidə biz daxili yolların təmiri ilə məşğuluq və daxili vəsait hesabına biz orada bəzi işləri görmüşük. Asfalt örtüyünə qədər olan şebel, şlak daşları yola döşəməklə
yolu bərbad vəziyyətdən qurtarmışıq. Ümumilikdə götürdüyü tezisə Cantəpə deyilən massivdə yolların tez-tez dağılması halı ona görə müşahidə olunur ki, burada yeni tikillər gedir və ağır tonajlı yük maşınları demək olar ki, gün ərzində orada iş görürlər və gediş-gəlişləri Cantəpə deyilən massivdən keçir və buna görə də orada olan asfalt örtüyü və yaxud bizim gördüyümüz asfalda qədər təmir işləri tez bir zamanda dağılır. Və bu səbəbdəndir ki, biz orada çoxlu daxili küçələr olduğuna görə hər hansı bir küçəni düzəltdikdən sonra o digər bir küçəyə çatdıqda o bir küçə yenidən dağılır və buna görə də tez-tez yollar bərbat hala düşür. Mirzə Ələkbər Sabir küçəsinə gəlincə isə o küçə və onun yaxınlığında küçələrdəki görüləcək işlər qarşıdakı planlarımızdandır. Bu yaxınlarda o küçələrdə biz təmir abadlıq işlərini görəcəyik. Nə deyək, inanırıq ki, Cantəpə massivinin yolsuzluq problemi və onun yaratdığı digər fəsadlardan sakinlərin canı tezliklə qurtulmuş olar. Yollardan danışmışkən, son dövrlərdə sərnişinlərin avtobuslardakı sıxlıqdan şikayətləri hər birimizə tanışdı. Əməkdaşımız 20 yanvar metro stansiyası yaxınlığındakı dayanacaqdan yollanan avtobusların işi ilə maraqlanıb. Onun əraziyə baş çəkdiyi vaxtın heç də avtobusların pik saatlarına təsadüf etmədiyini nəzərə alsaq, həmin saatlarda nələr yaşandığını təsəvvür etmək çətin olmaz. Koronavirusun tüğyan etdiyi bu günlərdə sərnişinlərin avtobuslarda yaşadığı halın adı sözün əsl mənasında təhlükədir. Artıq bir ilə yaxındır ki, Bakı metropoliteninin bağlı olması xüsusilə günün pik saatlarında avtobuslarda sıxlığın yaranmasına səbəb olur. Belə ki, metro ilə 15 dəqiqə vaxt alan yol avtobuslarda saatlarla uzanır. Bildiyiniz kimi artıq ölkə ərazisində bir ildən çoxdur ki, koronavirus pandemiyasına qarşı mübarizə tədbirləri aparılır. Bakı şəhər Dövlət Baş Polis İdarəsi də əhaliyə müraciətində insanları maksimum dərəcədə xüsusilə günün pik saatlarında ictimai nəqliyyatdan istifadə etməməyə çağırır. Bəs belə olan halda insanlar ümumilikdə nə etməlidirlər? Özlərini ümumilikdə virusdan necə qorumalıdırlar və karantin qaydalarının pozulduğunun şahidi oluruq hazırda. Paytaxtın bəzi ərazilərində isə günün istənilən saatında sıxlıq müşahidə etmək mümkündür. Elə çəkiliş apardığımız 20 yanvar dairəsi kimi. Nəticədə əhali marşruta minəndə bütün karantin qaydalarını pozmaq məcburiyyətində qalır. Əlbət ki, metro daha rahatdır, amma avtobuslar bir sıxlıq çox olur. Çox narazıyıq, çünki işə gedib gəlmək çox çətinlik törədir. Vaxtında işə çata bilmirik. Məcburuq ki, 1-2 saat qabaqdan çıxaq ki, vaxtında işə gedib çıxa bilək. Əlbət ki, metro olsa yaxşı şey, metro olsa yaxşıdır. Metronun bir şey oldu ki, məsəl üçün, astanovkaları azdır, tez-tez gedmək olar. Son günlər ölkə ərazisində koronavirusa yoluxma hallarının artımını müşahidə edilir. Koronavirusun qapalı məkanlarda daha çox yayılmasını nəzərə alsaq, o zaman iş adiyyatı qurumların üzərinə düşür. Bəzi qurumlar isə işlərin öhdəsindən gəlmək əvəzinə məsələni başqa səmtə yönləndirirlər. Bəs bu gördüklərimiz vətəndaş məsuliyyətsizliyidir, yoxsa... Çox acına dağlı vəziyyətdir. Biz də istəyərdik ki, metrolar açılsın. Yəni gündəlik, belə deyək, işlərimizdə nə kimi problemləri yaradır, nə kimi çətinlik yaradır? Çox çətinlik. Gedib vaxtında işimizə gedinizə çata bilərik. Çox narazıyıq. Biz də istəyərdik ki, hər şey yolunda geçsin. Metro işləmədiyinə görə avtobuslarda çox böyük sıxlıqlar olur. Heç bir məsafə gözlənilmir, ona görə də çox narahatıq biz. Ya, belə deyək, bu sıxlıq şəraitində maksimum dərəcədə necə özünüzü virusdan qoruya bilirsiniz? Bax, gördüyünüz kimi, şəraiti özünüz gözünüzdən görürsünüz. Necə qoruya bilərik sizcə? Ona görə də mənə elə gəlir ki, metro açılsa çox gözəl olar. Paytaxtda 3 milyondan çox əhali var. Paytaxt ərazisində metronun da bağlı olduğunu nəzərə alsaq, 500 mindən çox metro istifadəçisi də avtobusdan istifadə etməyə məcburdur. Bu da o deməkdir ki, paytaxtın sərnişindaşma yükü tam olaraq avtobuslarla üzərindədir. Avtobuslarda isə o qədər sıxlıq var ki, virusun sürətlə yayılması an məsələsidir. İnsanlar arasında məsafənin 2 metr olması lazım ikən, bu məsafə cəmi 2 santimetr təşkil edir. Elə çəkiliş apardığımız zamanda avtobuslarda necə deyərlər, inatsan yerə düşməzdir. Koronavirusun tüğyan elədiyi günlərdə bu arzu olunmaz görüntülər heç də ürəyə açan şeylər vəd etmir. Avtobuslarda basa-bas olur. Metrolar bağlanır, avtobuslarda dolu olur. Gələ seyrək olsa xəstəlik də olmazsa, metrolar açılsa. Avtobuslar sıxılırdır, metrolar açılsa yaxşı olar. Bəs yoluxma sayılarının azaldılması üçün tədbirlər görən, əhaliyə durmadan çağırışlar edən operativ qərargah niyə avtobuslardakı açılacaqlı vəziyyəti görmür? Bəs avtobuslar yoluxma mənbəyi deyilmir?
Kafe ve restoranlarda yüzlerle insanın bir mekanda toplaşması virüs yaymır mı? İstər vətəndaşlar, istərsə də aidiyyatı qurumlar öz üzərlərinə düşən məsuliyyəti dərk etməlidir. Odur ki, bütün dünyanın devizinə çevrilən maskanı tax, məsafə saxla qaydalarına hər birimizin əməl etməyi ilə yanaşı, cavabdeh qurumların da öz işinə məsuliyyətlə yanaşması mütləqdir. Yol əhvalatı davam edir. Şikayetçimiz Kemal Nağıyevin başına gələnləri belə adlandırmaq olar. Ötən ilin iyun ayında avtomobil qəzasına düşən Kemal müəllim qeyri-adi halla üzləşib. Onu qəza yerindən qaçıran qohumu problemlərlə baş-başa bıraxıb. İndi şikayetçimizin istəyi nədir, onu izləyəcəyiniz sujetdə öyrənə bilərsiniz. Verilişimizə şikayet məktubu ünvanlayan Kemal Nağıyev hüquqlarının pozulmasına şikayet edir. 53 yaşlı vətəndaşın iddiasına əsasən doğma xalası oğlu onu aldadaraq keçirdiyi qəza nəticəsində dəymiş maddi və mənəvi ziyanın tam ödənilməsindən boyun qaçırır. Belə ki, Kemal Nağıyev 19 iyun 2020-ci il tarixində Xəzər rayonu Qala qəsəbəsi ərazisində qohumu Qəfər Qəfərovun idarə etdiyi Nissan markalı avtomobildə qəzaya düşdüyünü deyir. O, əmindir ki, sözü gedən qəza nəticəsində belinin onurğa sütununda 3 yırtıq əmələ gəlib və səhhətində ciddi problem yaranıb. Qohumları tərəfindən isə ona dəymiş maddi və mənəvi ziyanın tam ödənilməsinə söz verilsə də, bugünə də köməklik edilməyib, günahkar sürücü isə məsuliyyətə cəlb olunmayıb. Kemal Nağıyev həmçinin onu da iddia edir ki, məsələsi ilə bağlı hüquq mühafizə orqanlarına dəfələrlə müraciət etsə də, onun şikayəti cavabsız qalıb. 40 ilə gedirdik, arxadan gəldi, bir dənə qazel bizi vurdu. Nəsə, oradan məni apardılar xəstəxanaya, söz verdilər ki, müalicə edəcəyik, şikayət eləmə, qeyri-qanuni işləyirsən. Mən də onlara inandım. Doğma xalam oğlu olmağına baxaraq, dedim, məni ağlatmaz. Mən onunla heç nə istəmirdim. Dedim, mənim sağlamlığımda müalicə elətdir. O döşünə döydü ki, mənlikdir, sən şikayət olun, eləməyəcən. Məni alladı-alladı, saxta raport çıxartdılar ki, sənin heç nəyində yoxdur. Sonra da belə məni püskünə qoydular. Müxtəlif dərəcədə xəsarətlər almışam. Döşümün əziyi, qavrğamın qırığı, onun ağciyərimin xəsarəti, boynumun arxasında 11 milli yırtıq, sonra bütün fəqərələrimdə yırtıq, onurğamda şiş, sinir damarlarımın çıxılması, onurğamda uzi zəifləmə. Məsələ ilə bağlı Xəzər rayon prokurorluğu ilə əlaqə saxladıq. Sözü gedən qurumdan bildirdilər ki, faktla əlaqədar Xəzər rayon polis idarəsi tərəfindən araşdırma aparılıb və araşdırma zamanı toplanmış materialda cinayət tərkibi aşkar edilmədiyindən cinayət işinin icraatına xitam verilib. Həmçinin prokurorluqdan verilən məlumata görə iş üzrə təyin edilmiş təkrar məhkəmə tibbi ekspertizanın rəyində Kemal Nağıyevin bədəni üzərində xəsarət və xəsarət izinin aşkar edilməməsi, şikayətçinin adına təqdim edilən tibbi sənədlərdə müəyyən olunan patoloji dəyişikliklərin travma ilə əlaqəsi olmadığı qeyd edilmişdi. Məsələyə Daxili İşlər Nazirliyinin mətbuat xidməti tərəfindən də münasibət bildirilərək qeyd olundu ki, əgər araşdırmanın nəticəsi Kemal Nağıyevi qani etmirsə, onun müvafiq qaydada məhkəməyə müraciət etmək hüququ var. Sonda isə bir xoş xəbərimiz olacaq. Aşağı güzdək sakinlərinə göz aydınlığı vermək istəyirik. Su artıq onların həyatına da aydınlıq gətirəcək. Belə ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına həyata keçirilən layihə çərçivəsində qəsəbədə yeni mərkəzləşdirilmiş içməli su şəbəkəsi yaradılır. Abşeron rayonunun Aşağı Güzdək qəsəbəsinin sakinləri bundan sonra yeni mənbə hesabına dayanıqlı və keyfiyyətli içməli su ilə təmin olunacaq. Məlum olduğu kimi, indiyədək qəsəbədə mərkəzləşdirilmiş su təchizatı sistemləri mövcud olmayıb. Yalnız qəsəbənin bir hissəsində əhali tərəfindən fərdi qaydada su xətləri çəkilib və həmin xətlərdə tikinti normalarına cavab vermədiyindən istismara yararsız vəziyyətdədir. Aşağı Güzdək qəsəbəsinə meliorasiya kanalından su varma məqsədi ilə su verilsə də, sakinlər indiyə qədər içməli sudan əziyyət çəkib. Qəsəbə sakinlərini dayanıqlı və keyfiyyətli içməli su ilə təmin etmək məqsədi ilə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən layihə hazırlanıb. Qeyd olunan ərazi üzrə suvarma məqsədləri ilə su ilə təmin olunmuşdur. Eyni zamanda ərazidə vətəndaşlar tərəfindən tikinti norma qaydalarına cavab verməyən xətlər inşa olunmuşdur. Bu da mövcud xətlərin istismarında çətinliklər yaradırdı. Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanlar hesabına mərhələli şəkildə Aşağı Güzdək qəsəbəsinin yeni su təchizatının qurulmasına başlanılmışdır. Belə ki, birinci mərhələdə
8 kilometr müxtəlif diametrli xətlərin inşasına başlanılmışdır və 500 fərdi yaşayış evinə birləşmənin verilməsi nəzərdə tutulmuşdur. Digər mərhələlərdə isə ümumilikdə 25 kilometr müxtəlif diametrli xətlərin inşası həyata keçiriləcəkdir və 1400 ev su ilə təmin olunacaqdır. Layihəyə əsasən, aşağı Güzdək qəsəbəsi içməli su ilə Ceyranbatan ultra süzgəcli su təmizləyici qurğular kompleksi hesabına təmin olunacaq. Bu məqsədlə qəsəbənin yaxınlığından keçən magistral xəttdən birləşmə verilərək 160 mm diametrli borularla 500 metr uzunluğunda magistral su xətti çəkiləcək. Bununla da qəsəbədəki fərdi xətlər ləğv olunacaq, eyni zamanda meliorasiya kanalından suyun verilişi dayandırılacaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Bundan başqa 055 510 0202 telefon nömrəsi də sizin xidmətinizdədir. Hələlik!